Təbi ver, təbi. Balıq dolması hazırlayacağıq, neft salası ayağı. Bugün ənənəni pozaq da. Onu da mən hazırlayayım. Xori deyirəm sizə. Nə gözəldir bu balıq. Nə dadlıdır bu balıq. Sən öz bişirdiyini təriflə. Mən də öz bişirdiyimi. Nə oldu? Duzu, istiyota. Ema bəyəndi. Bazar günü saat 14:25-də Space-də. Sən Emanın yanında, qalqının sənə qurban. Baş sponsor, final mətbəx yağı. Xüsusi sponsor, uzman ginekolog. Emin Hakverdiyev, sponsorlar Aura, Azerduz ve Sultan Düğü.